Ama oradan keçmiş olmaq özünə aparıb boyunduruğa salmaq kimi bir şeydir. Yəni qiymətləndirməmiz bizi. Yəni siz hesab edirsiniz ki, nəzəriyyəsindən keçmək həm də mətbuatın müstəqilliyinin əlindən alması deməkdir. Bəli, belə qiymətləndiririk biz bunu. Bunun üçün hər hansı bir, yəni bəndlər, hər hansı bir tələblər var? Əslində o bəndlər deyəndə həmin qanunla tanış olanda biz qanunda o qədər belə deyim ki, neqativ, nöqsanlı məqamlara rast gəlirik ki, o qanunun o formada üzərində dəyişiklik olması yox, yeni qanun olaraqdan hazırlanması daha məqsədə müvafiq hesab olunur. Bunu tək mən yox, media ekspertlərinin, media hüquqşünaslarının da gəldiyi qənaətindən ibarətdir. Və əslində bu qanunvericilik parlamentdə müzakirəyə qoyularkən media nümayəndələrindən, media ekspertlərindən ibarət qrupa da dəvət olunubdur və onlar öz iradlarını da, çünki biz bir neçə dəfə söhbət eləyərkən onlardan biri də Ələsgər Məmmədli olubdur ki, Ələsgər bəy də media eksperti olaraq öz fikirlərini bildiribdir. Mehman Əliyev olubdur, Arif müəllim olubdur və sairələrdə olubdur. Amma mən söhbət eləyərkən onların hamısının bildirdiyi yekil fikir olubdur ki, bunların fikirləri öyrənilmiş olunsa da həmin demiş olduqları məqamlar heç biri nəzərə alınmayıbdır. Və onların müstəqil medianın formalaşması üçün, medianın azadlığını məhdudlaşdırmadan görülməli olan işlərlə bağlı hər hansısa bir təklifləri nəzərə alınmadan keçmiş olduqları media, belə deyim, qəbul etmiş olduqları media reyestri bu günlər Azərbaycanda müstəqil medianın bütün imkanlarını məhdudlaşdırmağa, bütün qolunu, qanadını bağlamağa xidmət etməkdən başqa bir şey deyil. Və çox maraqlıdır ki, mən deməli burada bu söz söhbət ümumiyyətlə əvvəldən də var idi və bildirilirdi ki, media reyestrindən keçmək yəni məcburi deyil. Və bu dəfə də deməli fevral ayının 6-sına olan məlumatdır bu. Milli Məclisin iclasında Əhməd İsmayılov deməli Media İnkişafı Agentliyinin icraçı direktoru bildirib Bəli. ki, ümumiyyətlə media reyestri kiminsə jurnalist olmasını təmin etmir. Sadəcə kimsə özü media reyestrində qeydiyyatdan keçmək istəyirsə, həmin jurnalistlər dövlətin verdiyi müəyyən imtiyazlardan istifadə edə bilərlər. Bir daha qeyd edim ki, media reyestrindən qeydiyyatdan keçmək məcburi xarakter daşımır. Qətiyyən media reyestrində olmayan jurnalistlərin fəaliyyəti məhdudlaşmır. Və çox maraqlıdır ki, buradan bu cür təqdimat verirlər ki, yəni bizdə məcburi deyil. Amma məsələn, biz Azərbaycan nəşriyyatında fəaliyyət göstəririk və dəfələrlə eşidirik ki, həmkarlarımızdan deyirlər ki, müqavilə imzalanmalıdır burada müəyyən müddət üçün ki, biz burada fəaliyyətimizi davam etdirək. Deyirlər ki, media reyestrindən keçməyən mətbu orqanlar burada müqavilə bağlanmayacaq. Və Əhməd İsmayılov da deyir ki, Məcburi reyestrdən deyil. keçmək məcbur, yox, deməli deyir ki, media reyestrindən keçmək jurnalistlərə müəyyən imtiyazlar tanır. Çox maraqlı bir məqamdır. Müəyyən imtiyazlar veriləcək, amma kim ki reyestrdən keçməyib, ona imtiyazlar verilməyəcək. O zaman mən burada necə deyərlər, mən ödəniş aparıramsa, mənim ödənişimin üstündə, ayağımda, başında yazılmayıbdır ki, mən media reyestrindən keçmişəm, keçməmişəm, mən pul ödəyirəm, Bəli. icarəyə götürmüşəm buranı, burada fəaliyyət göstərirəm. Amma deyəndə ki, burada mütləq şəkildə media reyestrindən keçməlidir mətbu orqan, yoxsa biz onlarla müqavilə imzalanmayacaq. Bu təzyiq deyilmi? Heç şübhəsiz ki, təzyiqdir. Yəni təzyiqin nəzərdə tutularkən o demək deyil ki, elə təzyiq gəlib birbaşa nəyinsə üstündən bassınlar. Əgər bu binanın sahibinə media reyestrindən keçməyən media qurumlarının binada qalmasına icazə verilmirsə, binanın yəni kimdədirsə indi binanın rəhbərliyi olaraq onlara deyirlər ki, icazə verməyin orada otursunlar. Onlar həmin fikri çatdırırlar ki, icazə verilməyəcək. Mütləq şəkildə media reyestrindən keçmiş olan qurumlar olacaqdılar burada. Media təmsilçiləri, belə deyim, media strukturlar olacaqdır burada. Və buradan da belə çıxır ki, onun demiş olduğu, Əhməd bəyin demiş olduğu əslində praktik təcrübədə heç bir formada təzahür etmir. Yəni demiş olduğu havada qalan söz kimidir. Azərbaycanda olan əksər qanunlar kimi. Yəni onun da demiş olduğu heç bir fakta və əsasa söykənmir ki, media reyestrindən keçmədən akkreditasiya almaq mümkün olacaqdır mı? Mümkün olmayacaqdır. Media reyestrindən keçmədən nəşriyyatın binasında oturmaq mümkün olacaqdır mı? Əgər nəşriyyat rəhbərliyinə deyirlər ki, icazə verməyin, deməli icazə verməyəcəklər. Deməli mümkün olmayacaqdır. Media reyestrindən keçməyən jurnalistləri sabahları aksiya çəkəndə
fəaliyyətinə şərait yaradılacaqdırmı? İnanmıram yaradılsın. Bütün bu sadalanan faktların hamısı Əhməd bəyin dediyi fikirlərindən ziddiyyət təşkil, taban da bana ziddiyyət təşkil eləyir. Və bunun həlli yolunu nədə görürlər və necə görürlər? Bu isə sual altındadır. Müstəqil media deyəndə, müstəqil media anlayışı nədir Əhməd bəy üçün? Media registrindən keçmiş olanlar, Əhməd bəyin özünün, öz ağzından çıxan ifadəsi var ki, registrdən keçməyən qurumlar yoxdur deməkdir. Yəni bunu demiş olan çok insan ki, məsələn, indi deyir ki, məcburi xəstəlik daşınır. Deməli Şirin Cəfərli, onlar sənədlərini hazırlayıblar və veriblər, təqdim ediblər və qəbul olunmuyor. Çox maraqlıdır. Əgər hər hansı bir necə deyəlim mətbu orqan istəyirsə ki, media reyestrindən keçsin, yəni könüllü olaraq, hətta ona belə maniyyə törədirlər. Sanki hakimiyyətin özünün bir çox media qurumları var ki, yalnız onlar fəaliyyət göstərməlidir, yalnız onlar qeydiyyata alınmalıdır. Yəni bir görüntü başqa şeydir, amma əslində real görünən işdir. İş tamamilə fərqlidir. Və mən tutaq ki, bugün müstəqil mətbuatı təmsil edirəm. Və mən hər hansı bir dövlət başçısının hər hansı bir səfərində iştirak etmək istəyirəm öz hesabıma. Və yaxud hər hansı bir mətbuat konfransında o say seçilmiş siyahıda adları olan adamlardan istəmirəm o siyahıda adım olsun. Mən müstəqil mətbuat olaraq mənim fəaliyyətim var, hər şey göz qarşısındadır. Və mən də istəyirəm ki, həmin mətbuat konfransında iştirak edeyim, mənim də suallarım var, mən o sualları ünvanlayım. Deməli, belə çıxır ki, o bizim üçün, müstəqil mətbuat üçün, necə deyərlər, o əl çatmaz bir şeydir. Amma özlərinin mətbuatı üçün, hansı ki, sifarişlə artıq idarə etmək mümkündür, nə cür istiqamətə istəyirlərsə, o istiqamətdə PR işlərini aparırlar, mətbuat işlərini aparırlar. Yəni, təkcə o qurumlarla yetərlidir bunlar üçün. Müstəqil mətbuat bunlara, necə deyək, heç bir əhəmiyyət daşımır, heç bir əhəmiyyət kəsb etmir. Tamamilə eyni fikirdəyik, Məlahat xanım. Mən də sizin dediyiniz fikirlərlə bir mənalı şəkildə razıyam. Əvvəlcə, mən bir qədər əvvələ qayıtsaq, ictimai siyasi şöbədə rəhbər şöbə müdiri olarkən Əli Həsənov, necə ki, Azərbaycan mediasında sən bizə lazımlısan, sən bizə lazımlı deyilsən kimi bölgülərdə aparmışdılar. Bu günlərdə o bölgünün aparılması davam edir. Yəni, müstəqil media anlayışı bu insanlar üçün qəbul edilməzdir. Onlar istəyirlər ki, o məşhur filmdə olan ifadə var ki, fato dur, fato otur məsələsi. Bəli, bəli, bəli. Mariniyyət. Bəli, istədikləri vəziyyətdə bunlar danışsınlar, istəmədikləri məsələyə toxunmasınlar, problemli gördükləri məqamlar qabardılmasın. Cəmiyyətdə bugünləri bizlərin mövcud olmağı, bizlərə insanların izləməsi, auditoriyanın fikir bildirməsi, şəxslərin, fərdlərin müraciət etməsi bizim müstəqil media olduğumuza görədir. Və o insanların problemi, bugünləri fərdlərin problemi sabahları cəmiyyətin böyük bir kəsiminin probleminə çevrilir. Əgər o fərdin problemi həll olunmursa, fərdlərin problemi həll olunmayanda bir neçə il bundan əvvəl Quba hadisələri oldu. Quba'da nə baş verdi? Fərdlərin problemləri icra hakimiyyəti ilə mütəmadi şəkildə artmaqda davam elədi, problem həllini tapmadı, problem həllini tapmayanda insanlar neynə də ayağa qalxdı. Və nəticədə göz önündədir. İstəyirlər ki, fərdlərin problemləri həll edilmədən qalsın, çünki ən azından fərdlər müraciət edirlər səslərinin ictimailəşdirilməsi üçün, müxtəlif qurumların onları eşidə bilməsi üçün. Azərbaycanda çox normal işləyən müxtəlif qurumlar da var ki, səslər gedib ora çatanda bəziləri reaksiya verirlər. Məsəl üçün, Kanal 13-də gedən fikirlərin bir qisminə mən belə deyərəm ki, müxtəlif nazirliklərin mətbuat xidmətləri cavab verirlər. Əslində, çox yaxşı işləyirlər ki, cavab verirlər. Çünki bunlar bilirlər ki, milyondan artıq izləyicisi olan, milyon yarıma çatırıq bugün səhər. Bu insanlar etimad göstərib, inanaraqdan kanala abunə olurlar, gedən verilişlərini bunu izləyirlər, paylaşırlar, şərh yazırlarsa, insanlar inanırlar bu kanala. Cəmiyyətin rəyi önəmlidir burada. Ən əhəmiyyətli olan media qurumunun adının əhəmiyyətli olması deyil ki, hə, bu media... Kiminsə, hansısa məmurun holdinginin olması demək deyil. Bəli, İctimai nəyə təsir göstərə bilirmi? Ümumiyyətlə, o təbliğat vasitəsi kimi həmin media qurumundan istifadə etmək olarmı? Yox da axı, inanc yoxdur, bax, etibar bax, yoxdur. Bax, məsələ də bundan ibarətdir. Etibar etmədiyim media orqanının hər hansı bir təbliğatına inanaram mı? Hər hansı bir PR kampaniyasına gedərəm mi? Çox deməli, maraqlı bir hal olub. Bir neçə gün bundan əvvəl evə təcili yardım çağırmışıq.
təcili yardım həkimi gəlib, bir qədər danışandan sonra bir neçə dəfə də eyni növbədə olan həkim gəlir. Həkim deyir ki, bəs siz haradansa deyir, mənə tanış gəlirsiniz, amma bilmədim haradan tanışıq. Dedim, yəqin ki, bir neçə dəfə gəlmiş. Deyir, yox, ilk gələndən mən bu təəssüratdayım ki, haradansa mən sizi görmüşəm. Deyirəm, mətbuat sahəsində çalışan adamam. Bir qədər söhbət eləyəndən sonra kimliyimi bilir. Deyir, bəs mənim də bu problemim var. O məsələni ictimailəşdirməkdə kömək eləyə bilərsiniz mənə? Çünki mən müxtəlif qurumların hamısına müraciət eləmişəm, əlimdə məktublar olubdur, amma heç bir reaksiya yoxdur. İnsan dələduzluğa məruz qalıbdır. Sosial şəbəkələr vasitəsilə aldadılıbdır, pul vəsaitəlindən alınıbdır. Deyir, korona vaxtı, pandemiya dönəmində işləyərkən bizə artıq pul verdilər və deyir, işlədiyim əmək haqqımı və əlavə verilən o bonuslar kimi hesablanıbdır. Bütün onların hamısını dələduzluq nəticəsində erməni itirmişəm. Mən müraciət edirəm hüquq mühafizə orqanlarına və ölkə rəhbərliyi səviyyəsində olan bütün strukturların hamısına müraciət etməyə məraqmən heç bir cavab əldə edə bilməmişəm, ala bilməmişəm. O hətta bir tanışına götürdü zəng elədi ki, mən istəyirəm kanal 13-də danışam, sənin də eyni kateqoriyada olan adamlardılar, yəni o da dələduzluğa məruz qalıbdır. Deyir, mən istəyirəm kanal 13-də danışam, deyir, çox nüfuzlu kanaldır, mən bilmirəm şəxsin danışdığı kimdir. Deyir, çox nüfuzlu kanaldır, amma onlarla gərək bir danışasan ki, sənin problemini verərlərmi, verməzlərmi? Yəni, insanlar bilmirlər böyük əksəriyyətdə ki, bu xalqın kanalıdır, mənim iradəmin ziddinə olan fikirlər kanal 13-də yer ala bilir. Mən kanal 13-ün təsisçisi olsam da. Bu dəyişmir. Mənim iradəm fərd təfəkkürünü xarakterizə eləyir. Amma ümumiyyətlə götürsək, cəmiyyətin istəyi məndən fərqli ola bilər. Mən bir şeyi başqa cür görə bilərəm, çoxluqsa başqa cür görə bilər. Və çoxluğun görmüş olduğu demokratik prinsiplərdə azlıq çoxluğa tabidir. Mən bunun təsisçisi olsam da, fikrim yanlışdırsa, cəmiyyətin böyük toplumunu əhatə eləyən fikir orada yer alacaqdır. Və bu çox normal haldır. Çünki hamı eyni cür düşünməyə məcbur deyil. Və bu media qurumunun böyüməsində, inkişaf etməsində burada fərdlərlə birbaşa ünsiyyətin olmasıdır. İnsanlar deyə bilərsiniz ki, siz milyon yarım insanla ünsiyyətdəsinizmi? Amma biz 10 minlərlə insanın fərdi problemini vermişik bugünə qədər. 10 minlərlə insandan gedir söhbət. Bu zarafat deyil. Hamının ailə üzvləri var, qohumları var, tanışları var, bir məhəllədə yaşadığı insanlar var, işlədiyi kollektivlər var. Və görəndə ki, məsələn, problemi gəlir mətbuata açıqlayır, dərhal reaksiya olur və adam, nə bilim, illərlə gözlədiyi bir hadisə baş verir. İstər-istəməz ümid yaranır ki, təbii ki, mən danışdım, mən məsələm həll olundu. Onun qonşusu da, yaxınındakı insanlar da əlbəttə. Artıq başqa şey fikirləşmirlər. Fikirləşirlər ki, dördüncü hakimiyyət deyilən bir mətbuat var. Mən gedəcəm, öz fikirlərimi bildirəcəm və mənim məsələm həll olunacaq. Bununla da necə deyərlər, o ölkədə ixtişaş yaratmaq istəyən, o qarışıqlıq yaratmaq istəyən, onun niyyətində olan məmurlar ki var, onlar demək olar ki, tamamilə onların o necə deyərlər, o məqsədlərinə çatmırlar. Məqsədlərinə çatmırlar. Məqsədlərinə çatmırlar və maraqlı bir məqam da var. Bilmirəm, sizdə bu hadisələrlə rastlaşırsınız, yoxsa yox, Əzbək. Deməli, bir də görürsən ki, şikayətçi də gəlir, biz onu işıqlandırırıq, problemini necə deyərlər, gündəmə gətiririk və üstündən bir müddət keçir və həmin adam gəlib deyir ki, mənim işim həll olunubdur, siz o videonu çıxardın kanaldan və hədsiz hər zamanda Əvəz bəy də elə şeyin tamamilə əleyhinədir. Çünki deyir ki, mən kanalımda hansı videonu yerləşdirmişəmsə, təqzib əgər varsa, buyurun, onun üçün də meydan bəli var. Yəni, bütün o mətbu qanunların hamısına riayət edirik. Amma çıxartmaq nə deməkdir? Sabah mənə başqa ittihamlar sürərlər ki, sən bu videonu nə üçün qoydun? Nəyin qarşılığında çıxartdın? Və çox maraqlıdır ki, həmin adam dedi ki, mənim sizdən heç bir işim yoxdur. Mənə həmin adam dedi ki, mən sənin işimi həll eləyəcəm. Əgər sən videonu oradan çıxarsan, onda burada necə alınır, hansı nəticəyə gəlirik? Belə çıxır ki, məmur öz üzərinə düşən vəzifəni yerinə yetirməlidir, amma vətəndaşla alver aparır. Ki, mətbu orqanda pazarlaşmaya gedirlər. Ki, sən get oradan həmin videonu çıxart, ondan sonra mən sənin problemlərimi həll eləyim. Biz təbii ki, onun tərəfindəyik ki, vətəndaşın problemi həll olunsun. Amma məmurun bunu vətəndaşla pazarlıq aparmaq ixtiyarı varmı? Qətiyyən yoxdur. Məmur öz öhdəliyini vaxtında icra etmədiyinə görə, öz vəzifə səlahiyyətlərindən istifadə etdiyinə və yaxud etmədiyinə görə vətəndaşın yaranmış olan problemi əgər gündəmə gəlibdirsə, işin üzünə çıxıbdırsa, ictimailəşdirilibdirsə,
Məmur işini görməkdən ötürü, öz vəzifə öhdəliyini görməkdən ötəri, həmin videonun çıxarılmasını vətəndaş qarşısında qoyur ki, sən həmin videonu çıxartlar. Videonu çıxartdır, məsələn, problemini həll edir. Necə deyirlər, o qanunu icra eləyəcək birinci adamlar özləri pozurlar. Məsələn, bizim dövlət kanallarımız var və bir dəfə bizə gəldilər, müraciət elədilər ki, mənim uşağım xəstədir, hansı adını çəkmək istəmirəm. Bu kanalda biz onun xəstəliklə bağlı kampaniya keçirilibdir və bizə düşən məbləğin 70%-ni onlar özləri götürüblər, 30%-ni bizə verdilər, o da bir qəpik quruşdur, biz ondan heç nə eləyə bilmədik, amma cəmaata da elə gəldi ki, biz nə qədər yetərli qədər vəsait yığmışıq. Məsələ ondadır ki, biz müstəqil mətbuat olaraq həmin o hakimiyyətin, məmurların, o mətbuatının qarşısını kəsirik. Biz təmənnasız xidmət edirik insanlara. Bunun bariz nümunəsi bugünləri Əvəz bəyin yaşadığı durumdur. Əvəz bəy, Xural media qurumu olaraqdan təsis etmiş olduğu, rəhbərliyini etmiş olduğu, illərlə cəmiyyətin rəğbətini qazanmış olduğu bir media strukturunun rəhbərliyini illərlə ləyaqətli şəkildə aparıbdır. Və bu günləri çalışdıqları Əvəz bəyin saxlanılması ilə, həbs olunması ilə, tutulması ilə media strukturunun diyandırılması və sıradan çıxarılmasına xidmət edib ki, hansı ki o yolları biz də keçmişik. Amma düşüncədə olan yanlışlıq odur ki, problemi aradan qaldırsalar, hətta mən bilirsiniz nə düşünürəm, bunu ictimai formada deməmişəm sözün açığı, dostlarımla olan söhbətlərimdə amma demişəm, mən düşünürdüm ki, 44 günlük müharibədən sonra, torpaqlarımız azad edildikdən sonra ölkədə ciddi silahlar olacaqdı. Və ciddi inanırdıq və gözləyirdik. Mən gözləyirdim ki, bu belə olacaq. Deyirdim ki, bugünə qədər vətəndaşların etdiyi müraciətlər əsasında ayağı üstündə qalmış olan kanal sabahları vətəndaş problemi, vətəndaşların hamısı üçün hər şey rahat olandan sonra vətəndaş niyə problem yaşamalıdır ki? Niyə qanunla ona olan öhdəliyini icra strukturları yerinə yetirməməlidirlər ki, o vətəndaş problem yaşayır. Ona görə gəlir, çıxır bizə. Yoxsa o insanlar niyə gəlsin? O insanlar çıxırlar, problemlərini deyirlər, izləyirlər, paylaşırlar, şərh yazırlar. Buna görə bizim mövcudiyyətliyimiz yaranıb formalaşıbdır. Bunun təməl budur. Mən fikirləşirdim ki, ciddi şəkildə islahatlar olandan sonra ölkədə bu xaotik vəziyyət, belə deyim ki, belə adlandırmaq mümkündürsə, bu xaotik vəziyyət aradan qalxacaqdır. Xaotik vəziyyətin aradan qalxması isə cəmiyyətin azad mediyaya, müstəqil mediyaya olan ehtiyacına, belə deyim ki, lüzum qalmayacaqdır ki, müraciət eləsin. Əgər problemi olmasa, ciddi şəkildə islahatlar ölkədə bir dənəsində məhkəmə sistemində islahat aparılsa, məhkəmələrimiz bizim ədalətli şəkildə qanunları versələr, təmannaları olmasa, sifarişlə icra etməsələr, bugün məhkəmələrin vəziyyəti hər kəsə bəllidir. Müstəqil mətbuat. Problemləri 50% həll eləmiş olaraq. Bəli, birbaşa bu məsələlərin həllinin o puf nöqtə deyirləri, düyüm nöqtəsi deyək ki, əgər ölkədə ədalətli məhkəmə sistemi olsa, vəziyyət bu həddə gəlib çatmaz. Məhkəmələr tapışırıqla, tanışdıqla, sifarişlə, maraqlarla, işləri zaman-zaman icra etmiş olduqlarına görə insanlar məhkəməyə gedib vermirlər bəzən problemlərlə bağlı. Sosiallaşdırmağa çalışırlar. Niyə? Məhkəmələrə inanmır, mediyaya inanır. Əgər bu günləri azad medianı sıradan çıxartsalar, o insanların müraciət etmələrinə yer qalmayacaq. Və o, onların içindəki həmin o negativ enerji ki, yığılır, qalır, dəfələrlə müraciət edən insan olub ki, mən onu dinləmişəm problemini. Sonra demişəm ki, tamam, sizin probleminizi ictimailəşdirmək olar. Çəkiliş eləyə bilərik sizinlə. Deyib, sən məni dinlədin, mən ta çəkiliş istəmirəm. Mən sadəcə danışmaq istəyirəm ki, kimsə mənə qulaq assın problemindən bağlı. İnanırsınız, insan çəkiliş istəmirdi problemindən bağlı. Onun problemini deyir, məni dinləyən belə yoxdur. Dinləyən belə yoxdur. Dəfələrlə olubdur bu hal. Onun problemi mənlə görüşübdür. Mən onun problemini görmüşəm ki, doğrudan da fərd olaraq bunun yaşadığı problem ictimai maraqlara təsir edən problemdir. O problemi, yəni evdə qaynanəsi ilə gəlinin arasında olan söhbət deyil. Cəmiyyətə təsir edən problem olduğuna görə mən demişəm ki, bu məsələni ictimailəşdirmək olar. Amma nə baş veribdir? İnsan deyib, istəmirəm daha mən. Məni dinləyən yoxdur. Sən deyir ki, bir saat vaxt ayırıb mənə qulaq asmısan. O qədər yüksək qiymətləndirir ki, sənin onu ayırdığın zamanı, onu dinlədiyini. Hansı ki, mənim öhdəliyim deyil o insanın problemini dinləmək. Aidiyyəti strukturlar qulaq asmalıdırlar o insanların problemlərinə. Onları qəbul eləməlidirlər, danışmalıdırlar. Təhsilində problem var, səhiyyəsində problem var, hüquq mühafizəsində problem var, məhkəməsində problem var. Bu problemləri həll eləmək əvəzinə düşünürlər ki, müstəqil mətbuatı sustursalar, sosial mediaları bağlasalar,
Təsəvvür edin də, insanların düşüncəsi və bunlar dövləti idarə edirlər. Bunlar məmurdular, bunların əlində səlahiyyətlər var. O mümkün məsələ deyil. Düşünürlər ki, sosial mediaları bağlayacaqlar, interneti bağlayacaqlar. Biz demokratiya doğru gedirik, demokratiya belə, demokratiya elə, biz filan ölkələrin, nə bilim, beynəlxalq təşkilatların üzvüyük, bizim düşüncələrimiz belə. Biz sosial şəbəkələri bağlayırıq və heç bir problemdə heç yana çıxmır. Yəni, o düşüncə tərzi ilə, hansı ki, çox üzr istəyirəm, heç, məsələn, Word-lə Windows-u qarışdırır adamlar da, bilmirlər, əllərinə muşqanı ala bilmirlər ki də, o, görün mən orada nəsə iki kəlmə yazacağım, yazmayacağım. 30 ilin qocaman adamlar da hərəsə bir yerdə oturub. Ümumiyyətlə, texnologiyadan xəbərləri yoxdur. Onlar elə gəlir ki, məsələn, bir deputatımız var idi, o gündə xatırladım adını. Deyirdi ki, məsələn, mən Google-ənin məhkəməyə verirəm, çünki mənim adımı yazır, bütün mənim şəkillərimi verir, mən icazə verməmişim ona, mənim şəkillərim orada çıxsın. Yəni, bu səviyyədə adamlar deputatdılar, məmurdular, əyləşiblər. Onlar elə gəlir ki, sosial medianı susturacaqlar, bağlayacaqlar. Və insanların danışmağa yeri olmayacaq. Bunların da bütün eyibləri, bütün problemlər, hamısının üstündə geçəcəklər. Elə olmayacaq.